Salam değerli vətəndaşlar. Siz siyasi medya kanalına baxsınız. Siyasi bloger Elnur Əliyev. Bugün sizə Azərbaycanın xalq artisti Röyadan danışacağım. Röyanın bir videosundan qarşılaşdım. Zəhmət olsa videoya baxın. Oğlum, Razmerin yaxşıdır, prosto biraz boyun hündür olsaydı axşam evə aparardım. Yo, arıq kişi. Harada axtarasam arıq kişi. Kurban. Videoya baxdınız. Deməli bu Röya baxın yoğun kişi axtarır. Bu xalq artisti. Buna xalq artisti verən kimdir? Bunun hansı bir etdiyi, yəni səhnələrinə görə mi deyim, nəyinə görə mi deyim? Bunun bir videosu var idi. Nə bilim, kids videosu var idi. Açır dil mamur. Narım narım yağan yağış, yere dikilmiş qəmli baxış. Narım narım yağan yağış, mənə deyir həyatımla barış. Yağış, barış, yağış, mamış, qarış, mamış, barış, mamış. Bu niye bu dövlət başçısı və dövlət başçısının xanımı mı deyim, arvadı da Mehriban belələrinə xalq artisti verirlər? Səbəb nədir? İnsanları Azərbaycanı ümumiyyətcə başqa ölkələrdə gözdən salmaqdırmı? Baxırsınız başqa ölkələrdə xalq artisti verilən insanlar necə özlərini ağır təbiətlə aparırlar. Adam baxır, fərəh görür, fərəhlənir. Deyirsən ki, doğrudan da buna xalq artisti verilməlidir. Əvvəllər məsəl üçün bizdə dədə-babalardan danışılardı ki, o vaxtlar televizora çıxmaqdan ötəri insanları hər adam televizora çıxa bilməzdi, kanallara çıxa bilməzdi. Amma indi bir dəqiqə Röya kimiləri 1000 dənəsi özünü açıb qoyub götürüb başını çöldə çıxıblar ora. Vallahi ayıbdır, həqiqətən də rüsvayçılıqdır. Yəni bununla Azərbaycanı gözdən mi salırlar? Yəni belə şeylərə ümumiyyətcə insanlarımız diqqət eləsin. Belə insanların canlı necə deyim, konsertlərinə heç kim getməsin. Uşaqlarımızı belə insanların qarşısında acizləşdirməyin, cılızlaşdırmayın. Axı biz belə xalq deyilik. Biz niyə belə sındıq? Biz niyə belə korlandıq? Yəni bizi beləsinə bu vəziyyətə salan nə oldu? Hər kəsdən çox xahiş edirəm. Diqqət edin hər bir şeyə. Yəni olmaz. Biz Azərbaycan xalqı, qürurlu xalqıq. Bizdə qeyrət, bizim hər şeyimizi əlimizdən alırlar ki, bizim qeyrətimiz də beləsinə İraq yaxşılarının qeyrəti də əldən alırlar. Yəni olmaz. Bu belə mamış qoyan adam indi gəlib xalq artisti olub, yoğun kişi axtarır, bir axşam aparar. Seçim sizindir. Yorumlarda öz fikirləriniz azad şeydir, kanaldır. Ürəyiniz nəsilsə yaza bilərsiniz.